Sumqayıt şəhərində gecəqondu adlanan ərazidə antisanitar şərait hökm sürür. Üfunət, sirkab suları, qamışlıq və s. Hal-hazırda Sumqayıt şəhərində yerləşən gecəqondu ərazisindəyik. Ərazidə su kanalizasiya sistemi demək olar ki, iflic vəziyyətdədir. Özümüz də hal-hazırda həmin ərazidəyik və ərazidə kəskin üfunət var. Bu isə sakinlərdə ciddi narahatçılıq yaradır. Maşın sexlərinə yaxın yerləşən köhnə avtomobil dayanacağının arxasında, insanların hər gün gediş-gəliş yolunda, eləcə də yaşayış evlərinə yaxın ərazidə kanalizasiya sistemi iflic vəziyyətdədir. Neçə illərdir burada yaşayırıq. Təxminən bir 14-15 ildir mən burada yaşayıram. Elə gələn gündən bu yolun vəziyyəti bu yerdədir də. Yəni gördüyünüz kimi qamışlıq, ifunət, bu cür yəni yaman gündədir. Piyada gedib gələnlər, maşınla gedib gələnlər xoşa gəlməz bir iynə qarşılaşır. Bu da çox pis haldır da. İsti havalarda vabşi, yəni indi vabşi pisdir. İndi daha dözülməz idi. Dövlətimiz bundan bağlı bir tədbir görsün. Yəni Sumqayıt şəhər icra hakimiyyətinə bura müraciət edirəm ki, yəni burayla necə deyim maraqlansınlar. Bax evdə körpə uşaqlar, uşaqlarımın qorxusundan çölə çıxarda bilmirik. Evin içində saxlayırıq yayın günündə. Çünki burdakı cücülər, ağcaqanadlar darışır uşaqları yeyir, nə bilim. İyidən də ki, vəbşə dayanmaq olmur. Gənə günüz birəsi, axşam səhər açıldı var ha. İyidən nəfəs ala bilmirsən. 92-də qaçqın gələndə buralar yollar pis gündə, bərbət gündə idi. Biraz az şevən zat tökdü, o da xeyri yoxdur. Su zat basır, bura bir dənə çey eləsinlər. Dikdi, mirçək hamısı dolub buralara. Mövzu ilə bağlı Sumqayıt Şəhər Su Kanalizasiya İdarəsinin rəis müavini Qurban Mikayılov kanalımıza açıqlamasında bildirdi ki, Prezident İlham Əliyev tərəfindən mövcud durumla bağlı tapşırıq verilib və problem tezliklə həll olunacaq. Bu kanal sırf beton latop 2 metr diametrində beton latopla şəhərin içərisindən kənara çıxarır düz dənizə kimi. Yəni bunun harca artıq 3000 metrinə yaxın məsafə qət olunub, başa çatıb. Qalan 600 metr məsafəsi, 580 metrə yaxın məsafəsi qalır dənizlərdən, o da iş gedir. Yəni, cizliyi bir də gəldi yazdığı gördünüz ki, burada da bir tamamlama işləri gedir. Kanal artıq məsələsində dondurulub, borusu qoyub, tam qapanma şəkildə sallacaq. Yəni, əhali üçün gələcəkdə burada üfunətdən, çirşəbdən uzaqlaşdırmaq üçün yəni, bu tədbirlər görülür. Biz də ümid edirik ki, yaranan problem aidiyyatı qurumlar tərəfindən tezliklə həll olunacaq və əhalinin rahatçılığı təmin ediləcək. Səbuhi Vaqifoğlu, Əzim Uğur, İnteraz, Sumqayıt.